Xarici iş güzar səfərlərə və ya istirahətə gedənlər, sərfəli roaming xidməti axtarışındasınızsa, özünüzü çox yormayın. 90% qənaətli, ən sərfəli roaming. Freenet Roaming'in Roaming SIM xidməti. Gedən zənglər dəqiqəsi 25 sentdən başlayan tariflərlə. Daxil olan zənglər 135 ölkədə pulsuz. Depozit və abunə haqqı yox. Xidmət sahəsi 198 ölkədə. Onlayn və satış məntəqələrində hesabın artırılması. Və ən əsası, Freenet Roaming abunəçiləri öz aralarında bir tərəfli ödənişlə danışırlar. Freenet Roaming, sərfəli yol yoldaşı.